Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hal-hazırda 9 məktəb və 299 sinif distant təhsilə keçib. Azxeber.com xəbər verir ki, bunu Ümumi Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdiri Elnur Əliyev deyib. O qeyd edib ki, hazırda statistika göstərir ki, məktəblərdə əvvəlki aylara nisbətən yoluxma artımı müşahidə olunur. Vəziyyət nəzarət altındadır və məktəblərin tamamilə qapadılmasına ehtiyac görülmür deyə o bildirib.